Azərbaycan və erməni hərbçiləri arasında qarşıdurma. Dünən Azərbaycan-Ermənistan sərhədində qarşıdurma olduğu haqda söz-söhbət yayılıb. Günhan Əli Yusifoğlu xəbər verir ki, Telegram kanallarının əldə etdiyim görüntülərdə Azərbaycan və erməni hərbçilərinin əlbəyaxa olduğu görünür. Növbəti dəfə ermənilər öz yerlərinə qovulub. Erməni tərəfi hadisənin Qeqarkunik rayonunda baş verdiyini, silahdan istifadə edilmədiyini və iki nəfərin yüngül xəsarət aldığını deyib. Həmin videonu sizlərə şərhsiz təqdim edirik. Əziz izləyicilər, sizlərdən xahiş edirəm ki, Günhan Əli Yusifoğlunun YouTube kanalına abunə olaraq dəstək olun.